Füzuli istiqamətində son vəziyyəti öyrənmək üçün indi bölgəyə ezam olunan əməkdaşımız İsmail Əmirli ilə bağlantı yaratmağa çalışacağıq. İsmail, ən son məlumatları səndən eşidək. Hər vaxtınız xeyir olsun. Qızğın döyüşlərin getdiyi Füzuli və Cəbrayıl rayonları istiqamətindəyik. Ordumuz düşmən mövqelərini durmadan darmadağın edir və irəliyir. Ordumuz düşməndən fərqli olaraq döyüş meydanında əsil hərbiçi kimi savaşır. Çünki düşmən də öz növbəsində hər zaman etdiyi əməl edir. Yəni, din sakinləri hədəf almağa çalışır. Elə bugün səhər saatlarında Beylaqan rayonuna ağır artilleriyadan atəş açıldı. Rayonda bir sıra əraziyə ziyan dəydi. Lakin xoşbəxtlikdən həyatını itirən və yaxud yaralanan olmadı. Elə hazırda olduğumuz Füzulinin Kərimbəyli kəndinə də təxminən 2 saat əvvəl düşmən tərəfindən atəş açıldı. Yenə xoşbəxtlikdən nə həyatını itirən, nə də yaralanan yoxdur. Ümumilikdə döyüşlərin getdiyi rayonlarda, həmçinin burada da insanlar arasında əhval-ruhiyyət çox yüksəkdir. Vətəndaşlar, sakinlər eşidilən uğurlarımızdan, xoş xəbərlərdən dolayı çox sevinçlidirlər və bildirirlər ki, düşmənin hər hansısa bir qorxuducu zərbəsi və yaxud hansısa bir hədəsi onları qorxutmur. Öz torpaqlarını, öz yurtlarını qoyub harasa getmək fikrində deyillər. Əksinə, qabağa getmək fikirlər var ki, onunla bağlı da mütəmadi olaraq xoş xəbərlər eşidirik və eşitməkdə davam edəcək. Ümumilikdə kənddə əhval-ruhiyyə yüksəkdir. Hazır ki, saat üçündə onu deyə bilərəm ki, sakitçilikdir kəndlərdə. Həyat öz axarında, insanlar öz evlərində həyatlarına davam edirlər. Bizdən bu sahada bu qədər. Növbəti dəqiqələrdə hər hansısa bir yeniliklə sizləri məlumatlandıracaq. İsmail, təşəkkür edirik. Təşəkkür edirik. Ən son məlumatları bizə çatdırdın Füzuli istiqamətində İsmail Əmirli. Bütün Azərbaycan cəbhə xəttindən xoş xəbərlər, qələbə xəbərləri gözləyir və inanırıq ki, növbəti buraxılışlarda bizə qələbə xəbərləri çatdıracaqsınız.